Salam, xoş gördük. Yenidən sizinlə həmişə olduğu kimi mənəm həkim, psixoterapevt, yalan və bədən dili üzrə ekspert Elnar Rəhimov Tambovski. Bugünkü mövzumuz da çox maraqlıdır. Söhbət açacağım ki, zəif kişi, yəni illərlə yoldaşı və yaxud da sevgilisi, qadın sevgilisi tərəfindən idarə olunmuş, aldadılmış, istifadə olunmuş, yəni istənilən formatda bir sözlə fırladılmış bir kişi birdən-birə belə kişilik nümayiş elətdirərsə, belədir ki, bəsdir də axır, sən mənim başıma oyun açdın, bir dənə şillə vurarsa qıza, bu nəsə bir şey dəyişərmi? Əksinə, qızın gözündən bir o qədər də daha çox düşər. Bu durumlar keçici bir durumdur və bir qadın tərəfindən artistik olaraq hiss olunur. Və tərsini götürək, güclü bir kişidir, ağlı yerində, ağır, öz hədəflərini bilir, düzdür, amma bir şərtlə ki, yəni sevdiyini də sevir. Sevdiyin də onun hədəflərini qəbul edir. Amma ara bir sevgilisi və yaxud da yoldaşı fikirləşir ki, çox sərtdədindən artıq, amma mənim qayğıma qalır. Birdən-birə duyğusallaşanda, çox çətin anında öz qadınını qucaqlayanda bu qadına xoş gəlir. Deyir ki, bax, mən heç gözləməzdim. Bu dərəcədə belə qatı, qapalı, eyni zamanda hisslərini güclə bürüzə verən, yəni hər kəsə belə davranmır, ancaq mənə bu şəkildə davrandı. Bu çox xoş bir şeydir və mən bununla çox xoşbəxtəm. Diqqətinizə görə minnətdaram. Sağ olun.